Mövzu ziddiyyətli mövzudur. Bilirəm ki, nə iləsə razılaşmaq olacaq, nə iləsə razılaşmaq olmayacaqdır. Amma düşünməyin ki, hüquq və azadlıqlarla bağlı mən sizə oponentlik eləyəcəm. Əsla, yaşımın qocalığına da baxmayın. Düşüncəm kifayət qədər azaddır. Azərbaycan üçün tipik olan, deyək ki, o yaşlı nəsil eqoizmindən ən az özüm belə hesab edirəm ki, xeyli xilas olmuşam, azadam və haradasa onu hiss eləyəndə də çalışıram çox amansız şəkildə qarşısını alım. Çünki azadlıq və hüquq bu iki anlayış insan həyatının fundamental anlayışlarıdır. Mən ixtisasca həkiməm. Artıq keçmişdə. Akademik Pavlov adına o zaman 1-ci Leningrad Tibb İnstitutu deyirdilər. SSR-nin ən məşhur tibb institutuydu. Həmin institutu bitirmişəm. Həkim reanimatoloq işləmişəm. Cəbhə bölgəsində, ön cəbhədə, şəhərdə, Respublika Klinik Xəstəxanasında və eyni zamanda 7-ci doğum evində reanimasiyada işləmişəm. Burada mən sizə bir misal gətirəcəm və məruzəni çalışırsam bundan başlayayım. Bilmirəm, həyatda sizdən kimlərsə uşaq doğulmasını görübdürmü, uşağın dünyaya gəlməsini. Çox gözəl. Deməli, uşaq dünyaya gələndə birinci qışqırır. Təbabət deyir ki, o nəfəs alması üçün qışqırır ki, ciyərlər açılsın. Qışqırdı, rəngi özünə gəldi, insan həyatı başladı. Bundan sonra o uşağı götürürlər, yuyub, hükürlər. Hükməyə başlayanda uşaq başlayır müqavimət göstərməyə. Təbabət deyir ki, bu reflektordur. Amma mən deyirəm ki, mən də o təbabətin təmsilçisi kimi, bu reflektor deyil. Bu insanın təbii hüququdur. O artıq başlayır öz haqlarını, öz azadlığını ifadə eləməyə. Mənim əllərimi bağlamayın. Mənim ayaqlarımı bağlamayın. Mən sərbəst olmaq istəyirəm. Uşaq başlayır buna müqavimət göstərməyə. Bundan sonra yorulur, yuxuya gedir və yuxudan ayılıb başlayır qışqırmağa. Niyə o acdır, o yemək istəyir? O yedi. Bundan sonra yuxuya getmək istəyir, başlayır müqavimət göstərməyə, qışqırır və onu bir təhər yatırdırlar. Mən bu şeyləri niyə sadaladım? Bu uşağın ifadə elədiyi məsələlər, məqamlar hamısı onun təbii hüquqlarıdır. Yaşamaq hüququ. Nəfəs aldı, qışqırdı. Yaşamağa başlayır, yaşamaq istəyir. O, əli ayağı bağlananda, bələnəndə müqavimət göstərməyə başladı. O, azad olmaq istəyir. Azad davranmaq istəyir. Bunlar artıq insanın genomunda oturubdur. Bütün bu hisslər, bütün bu istəklər. Ona görə, yəqin siz bu ifadə ilə çox tez-tez rastlaşmışsınız. Deyir, insanın təbii hüquqlar. Mən hüquqdan başlamaq istəmirəm, mən azadlıqdan başlamaq istəyirəm. Bu söz haqqında minlərlə şeirlər yazılıb, kitablar yazılıb, epopeyalar, nə bilim, elmişlər, araşdırmalar və insanın ən sevdiyi sözlərdən biri azadlıqdır. Hüquq ikincidir. O azadlığın təminatçısıdır. Əgər hüquq yoxdursa, azadlığın ifadəsi yoxdur. Azadlığın ifadəsi o zaman var ki, onun üçün şərait var. Şərait o zaman var ki, hüquq onu təmin eləyir. Bax, mən istəyirəm biz indi keçək bu əlaqəyə ki, niyə biz deyirik hüquq və azadlıqlar? Niyə demirik azadlıqlar və hüquq? Adətən istənilən dildə, baxsaz, ilk öncə hüquq gəlir, sonra azadlıqlar. Çünki azadlığın təminatı üçün zəruri şərt hüquqdur. Hüquq nədir? Mən təsəvvürümdə hüquq oyun qaydasıdır. Bəşəriyyət ibtidai icma quruluşundan, quldarlıqdan gəlib, feodalizm və s. axırda gəlib bir model tapıbdır, bir ictimai münasibətləri tənzimləmə modeli. Adını qoyubdur hüquq.
Tədrisən bu keçib praktikaya, praktikadan keçib elmə, elmdən keçib böyük bir nəzəriyyə və bugün biz hara baxsaq hər şeyi tənzimləyən hüquqdur. Nəyə baxırsınız, baxın. Hər şeyi tənzimləyən hüquqdur. Yəni qaydalar, yəni oyun qaydaları. Hüquq nədir? Hüquq təfəkkür tərzidir. Hüquq davranış normalarıdır. Hüquq ümumidə, mən dediyim kimi, oyun qaydalarıdır. Bəs bu oyun qaydaları nə deməkdir? Mən sizə bir misal gətirəcəm. Dünən mən Azadlıq Radiosunda polemikadaydım. Politologlarımızdan birindən, Elşən müəllimdən Rusiyada seçkiləri müzakirə eləyirdik. O mənə bir örnək gətirdi. Ümumiyyətlə, mən sevmirəm. Hər zaman mənim qarşıma birdən belə bir ittiham kimi qoyurlar ki, elə bil ki, mən burada Amerika dövlətini təmsil edirəm, ya Qərbi təmsil edirəm. Xeyr, mən özümü təmsil edirəm. Ona da yanlışlığını deyirəm, buna da yanlışlığını deyirəm. Dedi ki, Amerikada 2000-ci ildə seçkilər saxtalaşdırıldı. Əslində, George Bush udmamışdı seçkiləri. Albert Gore udmuşdu. Seçkilər saxtalaşdırıldı və o gətirildi hakimiyyətə. Mən bu mövzuda polemikaya girmədim. Niyə girmədim polemikaya? Mən bilmirəm ki, o seçkilər saxtalaşdırıldı mı, yoxsa yoxmu? Mən daxilən əminəm ki, orada saxtakarlıq olmayıbdır. Niyə? Saxtakarlıq olmuşdursa, həmin hakimiyyət iki məqamı niyə reallaşdıra bilmədi? Birincisi gəldi, demək, kongres seçkilərində hər iki palatada uduzdu, hakimiyyətdə otur-otura. Artıq 11 sentyabr baş vermişdi, artıq ölkənin daxilində bir antiterror isteriyası yaradılmışdı həmin Respublikaçı Administrasiya tərəfindən. Uduzdu seçkiləri. Və bunun arxasında 2008-də prezident seçkilərini uduzdu. İkinci fakt daha maraqlı faktdır. Kim maraqlanıbsa həmin dövrünən, həmin ABŞ administrasiyasında ən həll edici fiqurlardan biri və bəlkə də birincisi, mən əminəm ki, birincisi, vice-prezident Dick Cheney idi. George Bush-a hamı belə də şəkil kimi baxırdı. Dick Cheney-nin ofis rəhbərinin haqqında vəzifədə çalışdığı dönəmdə Vaşinqton Dairə Məhkəməsi 10 il həbs cəzası çıxartdı. Qərar kəsdi, həbs elədi onu. Nəyin üstündə? Amerika Birləşmiş Ştatlarının Zambiyada vaxtı ilə çalışmış səfirinin həyat yoldaşı verdi məhkəməyə bir qəzeti. Qəzet yazmışdı ki, bu xanım Mərkəzi Kəşfiyyat İdarəsinin məxfi xəfiyyəsi olubdu və bütün fəaliyyəti dövründə də ərinlə birlikdə yaşadığı dövrdə, müxtəlif ölkələrdə, diplomatik fəaliyyət dövründə Mərkəzi Kəşfiyyat İdarəsi üçün çalışıb. Xanım verdi bunu məhkəməyə. Məhkəmədə iddia qaldırdı ki, bunlar mənim 25 illik reputasiyamı və həyat yoldaşımın reputasiyasını şübhə altına qoyublar. Bu illər boyu bizim qazandığımız dostlarımızın qarşısında bizi nüfuzdan salıblar və ən nəhayət bizim həyatımızı təhlük altına, mənim həyatımı təhlük altına qoyublar. Qəzet redaktorunu çağırdılar məhkəməyə, qəzet redaktoru gəldi, İncilə əl bastı, dedi ki, bu materialı mənə veribdir Dick Cheney-nin ofis rəhbəri. Və Dick Cheney vice-prezident ola-ola, hakim mütləq ola-ola, onun ofis rəhbərinə 10 il iş kəsdilər. Bu oyun qaydasıdır. Çünki onun günahı sübuta yetdi məhkəmə tərəfindən. Nə Dick Cheney, nə prezident Bush məhkəməyə təsir eləmədilər. Halbuki bu fakt o administrasiyanı çox ciddi şəkildə nüfuzdan saldı. Bundan başqa, prezidentə mətbuat konferansında sual veriləndə ki, siz bunu necə şərh eləyərdiniz? O şərh eləyərdiniz ifadəsini qayıdıb təkrarlamadı. O dedi ki, mən çox təəssüf edirəm. Çünki məhkəmə qərarını prezidentin şərh eləmək səlahiyyəti yoxdur. Bu da oyun qaydasıdır. Oyun qaydasının növbəti təzahürü o idi ki, bir neçə aydan sonra George Bush prezident səlahiyyətindən istifadə edərək onu əfv edib azadlığa buraxdı. Və məhkəmə demədi, niyə buraxdım, bu da oyun qaydasıdır. Qanun. Qanunun aliliyi ifadəsini biz tez-tez eşidirik. İndi gəlin, qayda bizim reallığımıza. Bizdə azadlıq problemi var, bizdə qanun problemi var. Hansı özəldir? Mən çalışacağım, buna bir qədər aydınlıq gətirir. Mənə gəl ki, bizdə birinci özəl problem bu ikisindən azadlıq sahəsindədir. Bizim insanlarımız azad deyil. Onlar cəmiyyətdən, onların azadlığı cəmiyyətdən məhdudlaşdırılmıyıb. Onların azadlığı ailədən məhdudlaşdırılıb.
Mənə verilmiş sual bir neçə gün bundan əvvəl. Sən oğlun Amerikada oxuyur, birdən Azərbaycana qayıtmadı. Qayıtmasın özü bilər. Necə yəni? Bəs birdən getdi, başqa millətdən olan qızla evləndi. Cavab, mən neyniyim indi? Evləndi, evləndi də, tək xoşbəxt olsun. Sən ciddi deyirsən, mən ciddi deyirəm. Sən nə danışırsan? Birdən getdi, xristiyan qızından evləndi. Dedim, deyən görməyə, biz hansı əsrdə yaşayırıq? Yox, sən tam ciddi deyirsən, mən tam ciddi deyirəm. Amma gəlin qayıdaq orta statistik Azərbaycan ailəsinə və mən burada xanımların tərəfinə bir qədər reverans edəcəm. Qızım, hava qaralıbdır, neyindiyə qalıbsan? Qonşular nə deyər? Bu artıq ikinci baskıdır, cəmiyyətin baskısı. İcazə verin, o ifadəni cəmiyyət kimi işlədim. Cəmiyyət insanın azadlığını məhdudlaşdırır. Və yaxud da ailə o azadlığı məhdudlaşdıranda istinad eləyir cəmiyyətə. Sual. Sənə nədir pis olan? Sənin qızın saat 10-da evə gəlməsi, yoxsa cəmiyyətin bu barədə danışması? Burada heç bir məntiq yoxdur. Bu kimin qızıdır? Aa, hə, falan kəsin. Bu yandakı oğlan kimdir? Nişanlısı. Hə, nə olsun nişanlısıdır? Nişanlı olan da adam qol-qola gəzər. Heç dəxli var. Heç dəxli var. Həmin məntiqlə bunlar ailəli olanda da demək olar ki, bunlar niyə qol-qola gəzirlər? Bu bizim mentalitetimizə ziddir. Nədir o mentalitet? Kim bilir? Mənə kömək eləsin. Mentalitet deyəndə odur ki, qol-qola gəzmək olmaz. Atanın yanında uşağını qucağına götürmək olmaz. Absurd, nonsens. Atanın qarşısında oturub, məsəl üçün gəlin, çörək yiyə bilməz. Bu, ən ifrat formalardır təbii. Bunu eləyirsənsə pissən, amma tutam ki, rüşvət alırsansə normaldır, yaltaqlıq eləyirsənsə normaldır, simasızlıq eləyirsənsə normaldır, şərəfsizlik eləyirsənsə normaldır, məhkəmədə gedib yalancı ifadə verib, şərliyirsənsə kimi normaldır. Bu da o mentalitet, gəlin ona ataq qırağa, o yoxdur. Şəxsən mən belə hesab eləyirəm. Mənim üçün o mentalitet deyilən anlayış yoxdur. Adətlər var, ənənələr var, onların içində yaxşıları var, sağlamları var və onların içərisində necə ifadə edeyim bunu? Urodları var, eybəcərləri var. Və ən təəccüblüsü budur ki, ən dəhşətlisi budur ki, ən işləkdə həmin eybəcər ənənələrdir. Əslində, onlar ənənə deyil. Onlar artıq insan təfəkkürünə hopmuş bir davranış normalarıdır mı deyək. Bunun arxasında isə bir şüuraltı qarşısındakı insanın hüquqlarını məhdudlaşdırmaq istəyi durur. Və onu o şüurun altında da duran təbii ki, eqoizm. Eqoizm nədən gəlir? Zəiflikdən. Başqasının üzərində hakimiyyətini təsbit eləmək istəyən insan zəif insandır. Güclü insanın başqası üzərində hakimiyyət qurmasına ehtiyac yoxdur. O, onsuz da güclüdür. O gücünü hər zaman göstərəcək, necə lazımdır göstərəcək. Hakimiyyətə can atan insanların böyük əksəriyyəti ya ruhi pozuntusu olanlardır, məsuliyyətlə deyirəm bunu, ya dərin daxili komplekslər olanlardır, ya son dərəcə zəif, mənliksiz insanlardır. Siz mənə deyə bilərsiniz ki, Charles de Gaulle, siz mənə deyə bilərsiniz ki, Napoleon Bonaparte, siz mənə deyərsiniz ki, mən onların hər birindən isə kifayət qədər negativ misallar gətirərəm ki, kritik məqama düşəndə onlar özləri necə apardılar. Həmin Napoleon. Napoleon gəldi Şimali Afrikadan fransız xalqını, o yeri yanmışan fransız da deyildi, xilas elədi, artıq tam mənəviyyatsızlaşmış, tam mənəviyyatsızlaşmış Ludovik rejimindən. Adam Ludovikin dövründə nə baş verdiyini oxuyanda elə bilsən ki, bugün yaşayırsan. Eyni ilə, eyni situasiyada. Və bir müddət əvvəl mən bir qədər mövzunu qoyub başqa
amma əlaqəli bir misala müraciət eləyəcəm. Əl Cəzirə telekanalında, Əl Cəzirə International-da İranda İslam inqilabı ilə bağlı bir film nümayiş olunurdu. Sizi inandırıram ki, mən dəhşətə gəldim. Orada adları dəyişin, Azərbaycanı görəcəksiniz gözünüzün qarşısında. İranda nə baş verirdisə 79-cu ilə qədər bugün Azərbaycanda baş verənlərdir. İnsan haqları kontekstində, korrupsiya kontekstində, kiçik bir zümrənin ölkənin bütün sərvətlərini mənimsəməsi kontekstində, qalanlarını aşağılaması kontekstində, onların mülkiyyətini dağıtması kontekstində, öz xalqına iyrənc, iyrənən kimi münasibət kontekstində, bax, eyni şeylər burada. Siz baxsız deyirəm, adları dəyişdirir, deyirsiniz ki, bu Azərbaycandır. Bu film Azərbaycan haqqında çəkilir. O film sənətli film idi. O faktlar əsasında çəkilmişdi və orada faktlar əksini tapmışdı. Bəs nədir bu insanı? Napoleonu gətirdi, çıxardı ora. Napoleon bir sıra hərbi əməliyyatlarını kənara qoysaq, əslində uğursuz bir general idi. Sadəcə olaraq o öz uğursuzluğunun kökündə Fransız kralının apardığı siyasəti görürdü və gəldi onu devirdi, hakimiyyəti götürdü. Düzdür, o devirmədi, amma gəldi o götürdü son nəticədə. Və sonra nə elədi Napoleon? Avropada bütün kralları ləğv elədi, gətirib öz qohum əqrabasını qoydu onların yerinə. İndi siz mənə deyin ki, bu güclü adam idi. Və bir çox misallar gətirə bilərəm. Elə son bir neçə ayda məğlub olmuş diktatorlara baxın. Sonda məlum oldu ki, bunlar nə qədər acizmişlər. Bunlar nə qədər yazıq, məsum yox, estağfurullah. Aciz, yaramaz insanlarmışlar. Bunlar qaçıb gizləndilər. Biri qaçdı borun içində gizləndi, biri qaçdı kanalizasiya lükunda gizləndi. Bu idi də mahiyyəti. Bəs 30 il, 40 il hakimiyyət saxlayan, tiranlıq eləyən, bax, bu gücün nümayişi deyil. Bizdə problemin dərinliyi insan azadlıqlarının, insan haqlarının probleminin, məhdudlaşdırılması probleminin dərinliyində, deməli, bayaq sizə dedim ki, həmin o təbəqələri sadaladım, dedim birinci ailə, ikinci həmin o cəmiyyət, hansının ki arasında sıx əlaqə var, çünki ailə onu məhdudlaşdırmada cəmiyyətə istinad eləyir. Çünki ailə məhdudlaşdırmayanda güya cəmiyyət onu qınayır. Amma fərdlər var, bunun heç birinə məhəl qoymadan o stereotipləri sındırır. Siz ənənə dediyiniz şeyə mən stereotip deyirəm. Və yaxud siz yox, kimsə. Kiminsə mentalitet dediyi şeyə mən stereotip deyirəm. Hamısı stereotiplərdir. Və bu stereotiplərin dağılmasının, siz gəncsiz, mən son 20 ildə hansı sürətlə və hansı ardıcılıqla getdiyinin canlı şahidiyəm və iştirakçısıyam. Amma cəmiyyətdə bir şüuraltı stereotip sevgisi var. Bilirsiniz, o biri sınmağından ikincisini yaradır. İkincisi sınmağından artıq üçüncüsü hazırdır orada, çıxardır ortaya. 20 il əvvəl Azərbaycan cəmiyyətində cəmiyyətin qızlar, qadınlar hissəsi bu dərəcədə uğurlu deyildi. Nə idi səbəbi? Həmin o baskılar idi. Bugün də varmı o baskılar? Əlbəttə var. Əvvəlkindən azdırmı, çoxdurmı? Mən deyərdim azdır. Səbəb nədir? Məsələn, doğrudan Azərbaycan insanı artıq köhnə mühafizəkar düşüncədən xilas oldu. Xeyr, onun müqavimət qabiliyyəti itdi. Marks deyirdi ki, ictimai rusçası belədir, общественное bытие определяет общественное сознание. Deməli, ictimai təminat və yaxud məişət ictimai şüuru müəyyənləşdirir. Bayaq Sovet dönəmində qıza deyirdilər ki, sən müəllimə oldun, gedib işləyib nə qədər maaş alacaqsan? Deyirdi 90 manat, o tərəfdə mən sənə 90 manatını verirəm. Amma qız olsun, oğlan olsun, fərqi yoxdur, bu insandır.
və onun insani istəkləri var, təbii istəkləri, hansılar ki, mən əvvəldə sizə dedim, o doğulduğu gündən olan istəklər, artıq onun şüurunda, onun genofondunda, onun beynində özünə yer tapmış istəklər. İndi necədir? Qız deyir ki, mən iş tapmışam, işə düzəlirəm. Hara, filan yerə, yox, ora pisdir. 2 gündən sonra gəlir, deyir, indi filan yerdə iş var. Nə qədər maaş verirlər? 200 manat. O tərəfdə mən sənə 200 manatımı verirəm. Amma qız gəlir, deyir ki, mən 1200 manat maaş alacağım, artıq düşünür. Bax, bu Marksın dediyinə, dediyinin təzahürü. Niyə cəmiyyətin qızlar, qadınlar hissəsi son 20 ildə belə uğurlu oldu? Nə idi bunun səbəbi? Bayaq sadaladığım baskılar kişilər hissəsinə tətbiq olunmurdu. Baskı nədir? Baskı stimuldur. Baskı nədir? Baskı müqavimət qabiliyyətinin artmasıdır. Baskı nədir? Baskı motivasiyadır. Və o motivasiya hərəkətə gətirdi. Yeni imkanlar açılan kimi həmin imkanları qızlar birinci tutdular. Mən üzr istəyirəm, mən özüm kişi xeylağıyam. Oğlanlar məndən inciməsinlər. Mən prosta reallığı deyirəm, sadəcə reallığı deyirəm. Və nəyin əsasında deyirəm? Hansı uğurlu bir şirkətə gedirsənsə bugün, yəni yüksək əmək haqqı olan və bizim meyarlarla yüksək, orada işləyən qızların sayı istənilən halda olanların sayından çoxdur. Bəzi çox əski düşüncəli adamlarla bu barədə danışanda başlayır ortaya nə bilim nələr, nələr, nələr qoyur. Deyirsən ki, onlar hamısı boş şeylərdir. Mən sən dediyin həmin o əks argumentləri bir dəqiqənin içində darmadağın eləyəcəm. Razılaşmayanda eləyirsən, məsələ bitir. Belə də adam var ki, bir argumentinə 150 dənə əks argument qoy, elə kör tutduğundan tutduğu kimi durur. Deyir ki, yox, elə mən deyəndi. Sən deyəndi, olsun, bu da sənin yanaşman. Və azadlığın məhdudlaşdırılması arxasında nə durur? İnsanın hüquqları. Yəni, azadlığın məhdudlaşdırılması hüququn məhdudlaşdırılmasıdır. Hədəf hüquqdur. Mən sizə dedim, azadlıq üçün zəruri şərt hüquqdur. Hüquq yoxdursa, azadlıq yoxdur. Hüquq işləmirsə, azadlığın təminatı yoxdur. Ən önəmli hüquq hansı hüquqdur? Müxtəlif hüquqlar var da. Biri deyir, nə bilim, ifadə, azad ifadə olunma hüququ. Ən önəmli hüquq mülkiyyət hüququdur. Xahiş edirəm, düşünməyin ki, mülkiyyət deyən kimi, mən bu dəqiqə böyük sərvəti nəzərdə tuturam, maddi neymətləri. Xeyr, bugünkü müasir dünyamızda liberal kontekstdə mülkiyyət hüququ deyəndə insanın intellektual mülkiyyəti nəzərdə tutulur. Onun təfəkkürü, şuuru və o təfəkkürün, şuurun, qabiliyyətin, hansı ki, bütün o maddi neymətlərin yaradıcısıdır. Bax, bu hüququn qorunmasından gedir söhbət. Bizdə çox təəssüf ki, bunu gətirib hər zaman müəllif hüququndan bərabərləşdirirlər. Var, amma o çox kiçik bir elementidir. İnsanın öz fikrini ifadə eləməsi və o fikrin ona məxsusluğunun qəbul olunması artıq onun intellektual hüququdur. İnsanın yaradıb ortaya qoyduğu bir ideya bu onun intellektinin məhsuludur. Və o məhsulun onunki olaraq qorunması, bu, onun intellektual hüququnun qorunmasıdır, mülkiyyət hüququnun qorunmasıdır. Daşınar, daşınmaz mülkiyyət, bunlar hamısı ikincidir, ikincilidir daha doğrusu. Birincili isə intellektual mülkiyyətdir. Bizdə intellektual mülkiyyət haqqında ümumiyyətlə danışılmır. İntellektual mülkiyyət hüququ haqqında ümumiyyətlə danışılmır, bizdə mülkiyyət hüququ haqqında danışılmır. Əgər bizdə 300-500 adamın evini birdən kiminsə ailə şirkətinin orada bina tikməsi üçün gözü tikilibsə, söküb dağıdırlar polis gücünə, insanlar oradan tökürlərsə küçələrə, hansı mülkiyyət hüququndan danışmaq olar? Hətta daşınmaz mülkiyyət hüququna baxsaq biz. Bəs azadlığın məhdudlaşdırılmasının arxasında görürsüz nə durur? Həmin o hüquqdan məhrum eləmə. Azad insan ona müqavimət göstərəcəkdir. Azad olmayan cəmiyyətdə ona müqavimət göstərən olmayacaqdır. Mən həmişə gənclərə deyirəm ki, birinci azadlığınızı təmin edin.
hüququnuzu təmin eləyin. Bunun qarşısına qoyulan məhdudiyyətlərdən qaçın. Və o azadlığı heç zaman məsuliyyət anlayışından ayırmayın. Liberal kontekstdə azadlıq və məsuliyyət bunlar yanaşı olan iki amildir. Məsuliyyətsiz insan üçün azadlıq çox təhlükəli silahdır. Azadlıq olmayan yerdə məsuliyyət yoxdur. Biz bayaq burada söhbət eləyirdik Ellada xanımdan. Dedi ki, bizim insanlarımızda məsuliyyət yoxdur. Dedim, azadlıq olmayan yerdə məsuliyyət olmur. Məsuliyyət nəyə görə olmalıdır ki? Birinci azadlıq olmalıdır ki, məsuliyyət olsun. Nəyə görə məsuliyyət? Özünə görə məsuliyyət, ailəsinə görə məsuliyyət, yaşadığı məhəlliyə görə məsuliyyət. Gəlin istənilən ailəyə evə girək, gedək görək ki, insanlarda getdikcə bu məsuliyyət anlayışı tam iflasa uğrayıbdır. Məsuliyyət olmaması ki, bugün Azərbaycanda qurulan ailələrin 50% dağılır. Yeri gəlmişkən, Sovet dönəmində Azərbaycan boşanmalar üzrə SSR-də ən sonuncu yeri tutan ölkə idi, respublika idi. Bugün 50%-dən gedir söhbət. Nəzərə alsaq ki, hələ bütün qurulan ailələr qeydiyyatdan keçmir, bu faiz yüksək də ola bilər. Yəni, istənilən halda bu çox yüksək göstəricidir. Niyə görə? Çünki insanların ailəyə görə məsuliyyəti yoxdur. Belə danışanda deyirlər ki, uşaqları azadlığa çağırmaq, gəncləri, onları öz taleyini, öz müqəddəratını həll eləməyə çağırmaq, bu sanki onların ailələrinə təcavüzdür. Əslən. Birinci, mən buna mənəvi haqqım var, mənim öz uşaqlarım azaddır. Mən həyatımda heç bir vaxt onların həyatına müdaxilə eləyəsi deyiləm. Mən zamanında adi bir rayon məktəbi bitirmiş bir gənc əskərlikdən sonra 1-ci Leningrad Tibb İnstitutuna daxil olanda elə bilirdim ki, alçaq dağları mən yaratmışam. Çünki o zaman bu çox hörmətli, çox şöhrətli bir institutuydu. Bu üç insanların ağlına gəlmirdi. Azərbaycanın orada cəmi 3 nəfər oxuyurdu o zaman. Və valideynlərim mənə nəyisə diktə eləmək istəyəndə mən müqavimət göstərmirdim, çünki bu qəbul olunmamışdı. Amma şuurumda fikirləşirdim ki, mən bu boyda uğur əldə eləmişəm. Sabah mənə insan taleyi bağışlanacaq, insan həyatı etibar olunacaq, həvalə olunacaq. Siz niyə mənim həyatımı müdaxilə eləyirsiniz? Demirdim bunu, etiraf eləyirəm. Başqa dövr idi, başqa qaydalar idi. Amma bu demək deyil ki, mən həmin valideynlərimin yolunu tutub, övladlarıma o baskıları göstərməliyəm. Yeri gəlmişkən, heç o valideynlərimin baskıları da heç bir nəticəyə gətirib çıxarmadı. Başqasının hüququnu məhdudlaşdırmaqla onu öz istəyi istiqamətində yönəldəcəyini düşünən insan həyatda ən avam insandır. İnsan onsuz da öz bildiyini eləyəcək. Öz istədiyim qızla ailə qurdum, xoşbəxtəm, öz istədiyim yeri seçdim yaşamaq üçün, öz ixtisasım, hansı ixtisası istəyirdim, onu seçdim, çalışdım, istəməyəndə onu atdım, ümumiyyətlə təbabəti atdım, keçdim başqa sahəyə, yenə öz istədiyim elədim. Və insan öz istədiyini eləyir. İndi mənim Pensilvaniya Universitetinə girmiş, orada oxuyan, gen mühəndisliyi oxuyan oğlumun mənim məsləhətimə ehtiyacı varmı? Xeyr, yoxdur. Valideynin məsuliyyəti bunu dərk eləməkdədir. Valideyn bunu dərk eləmirsə, o ancaq özü özünü çox çıxılmaz vəziyyətə salır. Övladınız da özgürlüyünü eləyəcəkdir. Bir sıra hallarda bizim inanclı cəmiyyədə olan insanlar buna müqavimət göstərirlər bu fikrə. Şübhələmirəm ki, burada da var inanclılar. Mən hər iki tərəfə hörmətlə yanaşıram və son günlər Rafiq Tağının qətlinlə bağlı baş verən bu qarşı durmalar hələlik intellektual mübarizə səviyyəsində çox təəssüf doğurur. Ciddi deyirəm, çox təəssüf doğurur. Əgər kimsə İslama istinadən övladın həyat tərzinin valideyn tərəfindən diktə olunmasını alqışlayırsa, İslam nöqteyi nəzərindən, Məhəmməd Peyğəmbərdən bir sitat gətirmək istəyirəm. Uşaqlar valideynlərindən çox yaşadıqları zəmanənin övladlarıdır. Bitti. Mən uşaq olanda bizim evimizdə telefon var idi. 5 dəfə qonşuya zəng eləyirdin,
İkisində uğurlu düşə bilərdin. İndi hansı dövrdür? Və bu uşaqlar siz, yəni. Həmin bu müasir texnika ilə artıq oyuncaq kimi davranır. Bu uşağın mənim məsləhətimə ehtiyacı varmı? Yoxdur. Əgər mən öz düşüncələrimi, öz həyat tərzimi, öz qərarımı ona zorla qəbul elətdirmək istəyirəmsə, ancaq özümü aldadıram.